Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere Dolça Bürcü Mart ayı prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Dolça. Bu aydan itibaren biznes ve kariyeraya təzyiq hissetmeye başlayabilirsiniz. Ancak uzun müddətdə səylərinizi göre pul alacaksınız ve gözlediğiniz nöqtəyə çatacaksınız. İşlemek için bazı səbir ve intizamlı vaxtlar olacak. Bu ayın ikinci yarısı xüsusilə münasibətlər baxımından başlayacak. Tərəfdaşınızla əlaqə qura bilərsiniz və daha çox vaxt keçirə bilərsiniz. Fikrinizi daha çox maliyyə məsələlərinə yönəldə və bu sahədə bir hərəkət yaşaya bilərsiniz. Maliyyə məsələlərində realizmdən uzaq hərəkət etmək olar. Ona görə də xərcləriniz intensivləşə bilər. Gəlir və xərcləriniz haqqında düşünən yaradıcı ideyalarınızla yeni alternativlər hazırlaya bilərsiniz. Bununla belə necə davam edəcəyinizi dəqiq qərar verməkdə çətinlik çəkə bilərsiniz. Borçlarınız və ortak gəlirlərinizlə bağlı bəzi problemlərə yeni həll yolları tapa biləcəyiniz əhəmiyyətli bir prosesdir. Bu dövrdə yaxın ətrafınızdan sizdən borç istəyən biri ola bilər. Şərtlər çox güclü olmaya bilər, verdiyinizi geri ala bilməyəcəksiniz. Bu mövzuda daha uzaq görən olmalısan. Əgər bu dövrə qədər kariyera planlamasını düzgün etmişsinizsə, yaxşı nəticələr əldə etməyiniz an məsələsidir. Yeni bir kariyera səyahətinə çıxa bilərsiniz. Əgər kifayət qədər avadanlıq və biliyə sahibsinizsə, özünüzü yaxşı bir uğura hazırlamış olacaqsınız. Kariyeranızda heç vaxt ambisiya ilə hərəkət etməyin. Ürəyinizin səsinə qulaq asın. Bu tam ay sonra bunu tələb edə bilər. Ailə həyatınız, qohumlarınızla münasibətləriniz əhəmiyyət kəsb edir. Sürpriz körpə və evlilik xəbərləri gələ bilər. Əgər subaysınızsa, siz də evlənmək istəyə bilərsiniz. Digər tərəfdən bu dövrdə əmlak almaq və köçmək üçün əlverişli şərait yarana bilər. Subaylar da daha çox məişət vəzifələrini öz üzərinə götürürlər. Ailədə olan xəstəlik, inciklik və ya varsa, bütün negativ hadisələr birdən-birə dağıla bilər. Qardaşlar və yaxın ətraflarla münasibətlər ön plana çıxacaq. Qardaşlarımızla, yaxın ətrafımızla münasibətlərimizdə gərginlik arta bilər, rəqabətçi münasibətimiz ola bilər. Biz elə bir dövrdəyik ki, sözümüzdə çox diqqətli olmalıyıq. İş və ya təhsillə bağlı çoxlu qısa səfərlər etməli ola bilərik. Yeni təhsil almağımız mümkün ola bilər. Görünür, yaxın günlərdə qohum və əqrəba məsələsi gündəmə gələcək. Qardaşlarınız və ya əmirşağınızla əlaqə saxlamaq üçün hərəkət edə bilərsiniz və ya onlar üçün mübarizə aparmalı ola bilərsiniz. Daha əvvəl almağı planlaşdırdığınız təlimə başlamaq üçün müraciət edə bilərsiniz. Mümkündür ki, bəzi kommersiya danışıqları və yazışmalar üçün həvəs və qətiyyətlə yeni addımlar atırsınız. Fikirlərinizi yaxın ətrafınızla bölüşərkən son dərəcə həyəcanlı və həvəsli ola bilərsiniz. Bununla belə, bu müddət ərzində nəzarəti əldən verməməli və qəbulu qaçırmamağa və təhqir edici olmamağa diqqət yetirməlisiniz. Bu yeni ayda səyahətə çıxa bilərsiniz və ya yeni bir təlimə başlaya bilərsiniz. Bunun üçün kredit götürə və ya investisiyadan istifadə edə bilərsiniz. Qardaşlarınızla yeni işə layihəyə başlaya bilərsiniz. Və ya onlarla artıq ortaqlığınız varsa, bu yeni ayda vergilər, sığortalar, kreditlər kimi məsələlərlə məşğul olmanız lazım ola bilər. Sertifikat və ya akkreditasiya üçün müraciət edə bilərsiniz. Üzərinizdə artan təzyiq ili keçirsiniz. Bu yeni ay sizə bəzi problemləri həll etmək fürsəti təqdim edir. Ona görə də qarşınıza çıxan təkliflərdən yaxşı istifadə edin. Qazancınız bu ayın etibarilə də artacaq və daşınmaz əmlak alışı üçün qazancınızı qiymətləndirmək istəyə bilərsiniz. Bəzi oxucuların bu fikirləri reallaşdırmaq üçün uzun müddət kredit və ya sağlam olduğuna inandıqları layihələrə daxil ola bilərlər. Önümüzdəki dövrdə əlaqənizin gücünü və gələcəyini şübhə altına ala bilərsiniz. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.